işgalci Ermenistan ordusunun atmış olduğu füze bir kez daha Gence'yi hedef aldı. Gence'de çok sayıda yaralı var. Dört günlük vətən müharibəsində qəhrəman əsgərlərimiz cəhbədə düşmənlə mübarizə aparırdı. Ancaq mənfur düşmən əsgərlərimizin qarşısına çıxa bilmədiyinə görə dinç sakinlər yaşayan hərbi obyektlərdən kilometrlərlə uzaq əraziləri hədəfə alırdılar. 11 oktyabr tarixində gecə saatlarında Ələkbər bəy Rəfibəyli küçəsində Gəncədə bax bu gördüyünüz əraziyə müxtəlif raket zərbələri endirildi. Mülki əhalini hədəfə alan bu zərbələr nəticəsində 10 nəfər mülki şəxs şəhid oldu, 34 nəfər bədən xəsarəti aldı. Uşaqları on radələrində yatıstırdım. Özümüz də yatdıq, elə gürültü ateş səsinə uyandıq. Çox çətin bir vəziyyət idi həmin anda dağıntılar içində gözünü açıb oyanmaq. Birinci işimiz elə yoldaşımın telefonu balıncın altındaydı. Telefonu götürüb ışığı yandırmaq oldu. Mən özümkünü tapa bilmədim, heç bilmirdim nəyim haradadır. Çünki çox pis vəziyyət idi. Telefonu saldıq uşaqların üzünə, baxdıq ki, hər şey, bütün nə var uşaqların üstündədir. Qızımın ayaqları qurumuşdu, yeriyə bilmədi, gələ bilmədi yanıma. Bəxtiyarın üzü gözü qan içində idi, burnu, qulağı, başından, hər yanından qan axırdı. Lakin bu vəziyyətdə də bacısını qucaqlayıb deyirdi ki, Şəhla, qorxma, mən sənin yanındayım. Bacısına ürək dirək verməyə başladı. Sağ olsun, təcili yardım da hamısı, əskərlərimiz də tez bir zamanda, üstündən 2 dəqiqə keçməmiş köməyə gəldilər. Dövlətimizdən də razıyım, bizi təcili yardıma mindirdilər. Həmin anda Bəxtiyarın gülümsəməyi mənim üçün qürur verici bir haldır. Çünki Azərbaycan xalqı böyüyündən tutmuş uşağına qədər qorxmaz mərd bir xalqdır. Qorxmadım, heç kişi də qorxar. Və nə edin? Bacının yanına getdin? Hə. Nə dedin bacına? Dedim ki, ay Şəhla qorxma, yanındayam. Və sonra nə edin? Sonra qıçası tutulmuşu. Hı. Yeriyənmirdi, 2 gün yeriyənmədi. Üzüm qanlı-qanlı güldüm ki, düşməm. Görsün ki, biz ondan qorxmuruq. Mən çoxlu-çoxlu qorxmuşdum ki, bax, qardaşım gəldi ki, qorxma Şəhla, yandayam. Mənim ayaqlarım tutulmuşdu, 3 gün gerimədim. Mamam məni qucağıma aldı, apardı nənəm gülə, Şəhlan gülə.